Hər vaxtınız xeyirli olsun değerli dostlar. Hoş gördük hər birinizi. 22 iyul Milli Mətbuat Günü olarak ölkəmizdə qeyd olunur. Bu arada bütün jurnalistlərimizi, mətbuat və media işçilərini də təbrik edirik. Möhtərəm müsəlmanlar, 1875-ci il Azərbaycan mətbuatının təməlinin qoyulduğu gün. Belə yay isti günlərinin birisində Həsən bəy Zərdabi Moskvada təhsil almış, bilikli, savadlı, maarifpərvər bir insanın Azərbaycanımıza döndüyü zaman cəmiyyətdəki xurafatı, cəmiyyətdəki bilgisizliyi, eyni zamanda nadanlığı görüb böyük bir həyəcana qapılır. Amma çıxış yolu olaraq ilk dəfə Azərbaycanın mətbuatının təməl əsası olan Əkinçi qəzeti ilə həyata atılır. Əlbəttə ki, ətrafına yığdığı, topladığı insanlarla bərabər 56 nömrə oxucuları ilə bərabər Azərbaycan xalqına, Azərbaycan millətinə xidmətə başlayır. 56 nömrədən sonra Çar Rusiyası bu milli düşüncəli insanın məfkurəsindən qorxur, ürpənir, medianın qarşısına o zaman böyük bir əngəl gətirilir və beləcə Əkinçi qəzeti bağlanır. Değerli dostlar, artıq xalqın, millətin həqiqətlə, maariflənməklə bağlı bir dərdi vardı. Əlbəttə ki, üzərindən 10 illər keçər-keçməz bu təməl əsas Azərbaycanda iki böyük məktəbin yaranmasına səbəb oldu. Biri Molla Nəsrəddin, əlbəttə ki, satira ilə, cəmiyyətdəki nöqsan və qüsurları karikatura yolu ilə sanki xalqın dilində danışırcasına, xalq anlasın, insanlar başa düşsün, sadə dillə ifadə etsin deyə ortaya çıxır. Digər tərəfdə isə Füyuzat adında başqa bir məktəb. Bu məktəbə isə Əli bəy Hüseynzadə və onun ətrafındakı olan məfkura insanları rəhbərlik edir. Değerli dostlar, hər iki məktəb milli şuur, milli təfəkkürlə dərdlənsə də, amma Füyuzatın üsul və metodu digərindən daha fərqlidir. Daha irfani, kəlmənin mənasından götürülən füyuzat əslində feyz sözünün cəmlərindən səmavi ləzzətlərlə insanı aliləşdirən, öz ruhuna, öz fitrətinə, öz kimliyinə götürən bir dəyər üzərində inşa edilir. Tənqidi, qüsuru, karikaturanı rədd edir. O daha çox insana ümid, insana irşad, təbliğ, insana dəvət, dəyərlərini anlatma yolunu seçir. Və beləcə iki məktəb arasında bir rəqabət olsa da, o günkü cəmiyyət əlbəttə ki, hər ikisinə dəstək verməyə çalışır. Lakin müəyyən zaman dilimi içərisində məlum ki, Cumhuriyyət qurulacaq. Cumhuriyyət qurulduğu zaman əlbəttə ki, xalqın içərisindən çıxmış, uzaq görən liderlərimiz, məfkura insanlarımız, fədailərimiz daha çox görəsən Molla Nəsrəddin üslubuna əhəmiyyət verir, yoxsa Füyuzat məktəbinin verdiyi təlimləri, verdiyi dərsləri, ibrətləri mi alır? Əziz insanlarımız, bugün dövlət bayrağımızın, üç rəhli bayrağımızın üzərindəki olan rəngə qədər Əli bəyin dövründəki Füyuzat jurnalının üzərində işlədiyi naxışlardır. Və bir çox dəyərlərimiz əslində Füyuzat məktəbindən alınaraq Azərbaycana, bu gözəl ölkəmizə, bu cənnət vətənimizin insanlarına xidmət adı ilə ortaya qoyulur. Əlbəttə ki, Çar Rusiyasının baskılarından sonra SSR deyilən bir dövlətin yaranması, Cumhuriyyətin 2 il yaşamaması, Azərbaycanın əlindən yenidən mediasının alınması, Sovet dövrü və bundan sonra müstəqillik dövrümüzdən sonra mediamızın istiqlalı, mediamızın müstəqilliyi, mediaçilərimizin yenidən öz dəyərlərimizə qayıtması başlayır. Mühtərəm müsəlmanlar, biz Qur'an-ı Kərimdə İqra bismi rabbikəl-ləzi xalaq olaraq 610-cu il sevgili Peyğəmbərimiz aleyhissalatu vesselam'a ilk vəhin gəldiyini bilirik. Özəlliklə İslam dininin ilk əmrinin oxu olduğunu artıq hər kəs hafizəsinə yerləşdirib. Lakin unutduğumuz bəlkə də bir şey var. Elə Alaq surəsinin 3-cü ayəsində Əlləzi alləmə bil qaləm, uca yaradan daha lətif, daha incə bir yeri bizə göstərir. O qələmlə öyrətdi.
Yani Allah qalemlə öyrətdi ifadəsinə diqqət yetirdiğimiz zaman biraz qələmin tarixçəsinə baxırıq. Bir də görürük ki, həmin kitabda, yəni Quran-ı Kərimdə Nun vel qalemi ve ma yasturun belli başlı qələm adında bir surəmizin başında Nun vel qalemi and olsun qələmə onun yazdıqlarına deyilir. Biraz da qaynaqlarımızı araşdırdığımız zaman Kainat Məktəbinin böyük müəllimi Könüllərin Fatihi Aleyhissalatu vesselam'ın qələmə dair söylədiyi möhtəşəm hədis xatirimizə gəlir. Və önümüzdə böyük üfüqləri açaraq bizə gözəl bir düşünmə imkanı verir. Əziz insanlarımız, sən demə, yaradan kainatın senarisini qələmə əmanət edir. İlk öncə Nəbilər Sultanı Aleyhissalatu vesselam'ın Rəbbimizin yarattığı qələmdir söylüyor və qələmə əmr olunur, yaz. Düşünün əziz insanlarımız, büyük kainatdakı var olan, kainat kitabının bütün sətirlərindəki qanunlar, qaydalar, fiziki, kimyəvi, eyni zamanda təbiətdə var olan astronomik və antoloji dəlillərdən ta mənəviyyatımıza qədər hər nə varsa Allah o qələmə yazdırır. 610-cu il Nəbilər Sultanına Iqra əmri əslində bu yazını oxu fərmanı ilə gerçəkləşir. Odur ki, yazının əslində tarixi oxunun yazısı tarixindən daha önə, əzəliyə gedir. Deməli, bugün əlinə qələm alan, əlindəki qələmi səcdəyə eylən, qələmin əslində baş tərəfi onun səcdəyahıdır. Yəni, o vərəqin üzərinə düşdüyü zaman və yaxud da bugün klaviatura ilə yazdığımız hər kəlməmiz, hər cümləmiz əgər fake deyilsə, əgər iftira böhtan deyilsə, onda əzəli o senariyə hörmət göstərmiş oluruq. Əks təqdirdə Hücrət surəsi var. Quran-ı Kərimin 49-cu surəsi əslində bir əxlaq surəsidir. O surənin içərisində uca yaradan əxlaqi dəyərlərdən bəhs edərkən mediamızın da dilini ortaya qoyur. Bu işlə məşğul olan peşəkar jurnalistlərə, peşə sahibinizə xəyanət etməyin. Əslində, ayə belə deyə iman edənlər sizə yanlış bir xəbər gətirən fasidçinin, yəni mötəbər olmayan bir adamın sözünə etimad göstərməyin, onu dəqiqləşdirin. Əgər yanlış verərsinizsə bir qövmün haqqına girmiş olarsınız. Sonraki peşmançılığınızsa fayda verməz söylüyor Quran-ı Kərim. Əziz insanlarımız, əslində günümüzdə hər kəsin əlində bir telefon. Sanki hər kəs bir smart telefon vasitəsilə cəmiyyətə layiq etməsiyle, yazdığı statuslarla, verdiği mesajlarla bir medya işçisidir. Odur ki günümüzdə 21-ci əsrdəki medya əsrlər bundan öncəki medyadan çox fərqlənir. Artıq cəmiyyətdə hər kəs, hər fərd sanki bir yazara çevrilib. Əziz insanlarımız, ona görə İslam dininin bizdən istədiyi mötəbərliyi qorumaq, bu qədər informasiya selinin içərisində doğruları seçib yazmaq, əslində cəmiyyətimizin maariflənməsi sayəsində əxlaqi dəyərlərin yeni nəsillərə gözəl şəkildə əmanət olaraq ötürülməsi barəsində yazarlarımızın üzərinə böyük bir vəzifə düşür. Yazdığımız hər cümlə, əgər bizim fitrətimizə, mənəviyyatımıza, əxlaq və ədəbimizə uyğundursa, əlbəttə ki, o cəmiyyət tərəfindən daha gözəl alınacaq. Amma bir şeyin fərqinə varaq ki, biz 44 günlük savaşda informasiya savaşını da gördük. Əslində, xalqımızın o böyük zəfərə doğru getdiyi zaman Azərbaycan mediasının başda Ali Baş Komandanın o mücadiləsi və xalqımızın yazarlarının mübarizəsi bizi daim düşündürməlidir. Bu deməkdir ki, biz özümüzü buna daim hazır hala gətirməliyik. وَالْنُونَ وَالْقَلَمُ وَمَا يَسْطُرُونَ ayəsini heç zaman unutmamalıyıq. Yazdığımız hər cümlə, hər söz əslində əzəli o qələmin ruhuna uyğun olmalı. Qoy bizim də qələmimiz səcdədən başını qaldırdığı zaman arxasında ədəb olsun, əxlaq olsun, insanın qəlbinə nur olsun, feyiz gətirsin. Biz də füyüzatımız kimi o feyiz aləminə açılan ruhani pəncərələrimizdən bir-birimizə gözəl xitablar edək.
bir-birimizin ruhunu doyuraq. İftira, böhtan, yalan, bunların bir mənası yox. Əslində, bunları yazdığımız zaman unutmayaq ki, bizim çiynimizdə və sağında, solunda Quranın kiramən katibin dediyi möhtərəm mələklərin yazıları da var. Bəlkə də biz burada yazıb, silib bir yerə atırıq. Amma onlar bizim yazılarımızı yazar, bir yönü ilə qeydiyyatını aparar, sabah axirətdə, o axirət xırmanında Haqqın huzuruna çıxdığımız zaman veriləcək kitab bizim sağ əlimizə və ya sol əlimizə verilib, cənnət və ya cəhənnəm müjdəsi olan halına çevriləcək. Gəlin elə cümlələr yazaq, elə məqalələr yazaq, elə cümlələri quraq ki, onlar sabah o xırmanda başımıza bəla olmasın. Bəlkə də kiminsə dərmanına su tökən, kiminsə çörəyinə yağ çəkən insanlar var. Aldadılıb, bəlkə də yoldan çıxarılıb, bəlkə də o fərqli bir dünyanın insanına çevrilib. Amma insanın tövbə edib Allaha qayıtması, haqqa qayıtması, ədalətə qayıtması mümkündür. Heç bir zaman gec deyil. Önəmli olan dönüşdür. Önəmli olan doğru yönəlişdir. Dəyərli dostlar, əlbəttə ki, Zərdabi ilə başlayan bir əkinçi, millətin beyin torpağına əkilən o maarifçilik toxumu artıq 21-ci əsrdə qocaman bir çinara çevrilib. Azərbaycan mediası bugün ölkəmizdə minlərlə müəlliflərimizin, yazarlarımızın, əslində kəlmənin namusunu qoruyan insanlarımız var. Sizin hörmətli yazarlarımız, media işçiləri, bu müqəddəs və möhtəbər bayramımız mübarək olsun. Allah'a emanet olun.